sesi deyil bu. Hara gelse burada dayanacak. Bizim kendi girmek için birinci cehdimiz alınmadı. Ona göre ki karşıda ermeni taraf çok ciddi şekilde ateş tutur. Ona göre de polisin ve her bir polisin demeli talebiyle biz bizi buraya getiren maşını geri göndermeye mecbur olduk. Ama çekiliş grubumuz burada kaldı ve giden prosesleri de lente almakta devam ediyor. Не попало тебе? Нет, нет. Ну, все нормально. Осколки падают. Почему? Давай, опять. Вообще долбодолов. Вообще долбодолов. Давай, давай, Azərbaycanın bir tərəfli qaydada elan edilən ateşkəsə baxmayaraq erməni silahlı qüvvələri dinc insanları yaşadığı məhəlləri, qəsəbələri, kəndləri bombalamaqda davam edirlər. Biz indi Tapqara qoyunlu kəndindəyik və bu kənddə deməli bizim olduğumuz bu evin sakinlərinin yaşadığı deməli binanın hansı vəziyyətə düşdüyünü sözünüz görürsünüz. Gerçekten bu kadar bırakıp yani mümkündür. Yani kendimden çıkmıyor. Tekşe kuralın ehval rüyası değil bu. Bu umumiyetle bu cemaatin yani umumi ortak ehval rüyasıdır. Biz birinci adam değil kuralla görüşmüşüz. Yani burada adamlarla danışırız. Hamısının söhbetini bile başlaşıyoruz ki onlar için bu adi bir haldır. Eksine son zamanlar baş veren hadiselere onlar müeyyen manada daha rahatlıkla yanaşırlar. Çünkü bu evveler daha bir sorun. Gözlerinden sonra xüsusilə o yüksəkləri ki, haradan ki dinc insanlar yaşadığı bu ərazilərə ateşə məruz qalırdılar, xeyli azalıb belə hadisədə. Ara sıra ateşma səsləri gəlsə də bu insanlar üçün adi həyat tərzini keçirir. Biz indi ön cəbhədəyik. LAP deməli döyüş hərəkətlərinin fəal getdiyi ərazidə Azərbaycan əskərlərinin erməni silahlı qüvvələrinin hücumlarının qarşısını almaq üçün göstərdiyi fədakarlıqları sizə təqdim etmək üçün gəlmişik bura və ANS bu dəqiqələrdə baş verənləri sizə çatdıracaq. Yəni Azərbaycan əskərlərinin hər biri bugün öz postundadır, döyüş hazırlığındadır, ruh yüksəliyindədir və siz özünüz də bu saat onların müsahibələrində yəqin ki bunu şahidi olacaqsınız. Bilici Plamet Mank Komandır, Müddətdar Xərqi Hərbi Xidmət Qurucusu, Kiçik Savaş Allahir Divanar. Anar, vəziyyət necədir? İşlər necə gedir, yəni döyüşlər? Döyüşlər hal-hazırda yaxşı gedir. Düşməni səhər-səhər, yəni tərpar xarakterli atəş açıldı, dərhal qarşısı alındı. Yəni hal-hazırda itkiləri hədsiz dərəcədə çoxdur. Sən bizə göstərə bilərsənmi ki, düşmənin deməli mövqelərini, amma ehtiyatlı ol da yəni. Aydındır. Bəli, göstərə bilərəm. Hal-hazırdakı gördüyümüz qarşıdakı kənd Şotlandlı kəndidir. Şotlandlı kəndinin sol tərəfi deməli görünür arı postudur. Arı postun sağındakı təkər postudur və kəşfiyyat postudur. Yani hal-hazırda ateş açılan yerler oradan idi. Cavab ateşle ateşe susturuldu. Deməli, saat neçədən başlamışlar o ateş açmağa? Başlayan, deməli, açmağa başlamış saat 11:00-dan. Yani, ne vaxt susturuldu? Saat 13:00-da. Yani, atışma getdi, cavab ateşle ateşe susturuldu. Qaç tərəfin itki verdiyi barədə məlumatımız var? Var, bəli. İtki çox veriblər. Artırıyla zərbələrindən itkini çox veriblər.
Özün hardansan? Hansı rayonansan? Özüm Tərtərayon. Bəlkə qohum əqrəbə dostla danışsa zaman demək istəyirsən. Sağ olsun. Evdəkilərə bir salam göndər. Hamıya salamlar. Ora bax. Hamıya salamlar. Dostların var, istədiyin. Dostların, istədiyin, sevgilin, nə bilim, nişanlın. Hamısına salamlar. Utanırsan nədir? Aydındır. Təşəkkür edirəm, çox sağ olun. Öncə və də çəkilişlərimiz davam edir. Biraz bundan qabaq döyüşdən çıxmış Azərbaycan əskərlərinin yanındayıq və onların döyüş təəssüratları ilə yanaşı, ümumiyyətlə, bugünkü ovqatları barədə də soruşmaq istəyirəm. Uşaqlar, necə sizinə var, nə yox? Sağ olun, şükür Allah. Elə birinci sizdən başlayaq. Necə keçdi döyüş? Çox yaxşı. Çox razıyam. İrəlilədi, getdi. İrəlilədi. Getdi qabağa. Nə vaxt başladı atışma, nə vaxt? Gecə vaxtı. Gecə vaxtı? Bəli, gecə vaxtı başladı. İrəlilədik öz qüvvəmizlə, irəlilədik öz gücümüzlə. Əhvalıya necədir, Nasirəyini necədir? Ağlan, getdik, döyüşdük, düşmən canının qüvvəsi məhv elədik. Döyüşdən indi sınmışı fəhər eləm ki, mən məhz erməni üzbəzə durub döyüşürəm. Və əsker yoldaşlarımın içində durub döyüşürəm. İtkilərimiz olmadı? Xeyr, sağ olun. Şükür Allah. Sizin adın? Dostun kimdir sənin? Bu düşərgədə ən böyük dostun kimdir? Əsker yoldaşlarımdır. Buradan. Məsələn, kimdir? Adını çəkdər, özünü göstər. Kimdir dostun? Əsker Zeynalov. Aha. Əli bu qalxı Zeynalov. Başqa kim dostu? Hüseyin Əvənnurdur. Əsker Zeynalov. Əli bu qalxı. Əcdahasan. Yaxşı, məsələn, sən evdə dostların var evdə? Var. Kim qaldı evdə dostlardan? Hamısı. Məsələn, adını çəkdi, Adım var, məsələn, Muraddır. Hə, məktəbdə oxumusan, yoxsa uşaq bağçasında? Xeyr, məktəbdə. Qohuma, dosta, qardaşa, kiməsə salam vermək, salam göndərmək. Kimə salam göndərmək istəyirsən sən? Evdəkilərin hamısına, dostlar, qohum. Evdəkilərin hamısına salam göndərirəm. Özlərinə müğayət eləsinlar, qorxmasınlar ki, biz arxalarını möhkəm durmuşuq. Komandir, özünüzü bir təqdim eləyin. Mən post böyüyüb Gizir Məhmədov. İstimət. Bütün məntiqlə siz gərək, heç olmasa evli olasınız. Xeyr, subaya. Neçə yaşınız var? 23. Maşallah. Belə 23 yaşında komandir belə hər adam olmur. Necədir, razısınız uşaqlardan? Şuralar, rahat ol. Döyüşdə öz əlinizi göstərirlər. Döyüşdə çox məqubat bizdədir. Yox, sizin uşaqlarınız döyüşdə necə göstərirlər? Yaxşı şükür, hamısı bacarır, döyüşür. 19 yaşında sizin yox, səhv edirəm. Neçə yaşın var sənə məsələn? 24. Adı nədir? Emin, müdafiəmiz xidmətçi. Baxın, bəli, bəli. Nə vaxt xidmətdəsin? İkinci ildir. İkinci ildir? Bəli. Bu döyüşdə iştirak elədiniz? Bəli, bəli. Dünən axşam iştirak elədi. Səhərə qədər döyüşdük. Düşmənim məhv elədirəm. Forma haqqında danış. Mən görürəm formanın üstündə müxtəlif şeylər var. Nəyə kömək eləyir o şeylər? Yuxarıdakı o fişəng gəlir. Fişəng bəli, bu gecə əgər yəni basqın həyəcan olsa fişəng atırıq, xəbər eləyirik ki, bizə kömək gəlsin. Ondan başqa da yəqin rasiyamız var. Bəli, bəli, rasiya ilə də əlaqə saxlayırıq bir-birimizə. Evdəkilərə salam demək istəyirsən? Bəli, hamısına salam deyirəm. Tərtəri, tərtərin borsunu kəndir. Bəli, bəli, biz elə indi tərtərdən gəlirik. Bəli, lap yaxşı. Salam deyirəm. Salam anama, atma, bacıma. Adı, papanın adı, bacının adı. Anamın adı, adım, atamın adı Şirin, anamın adı Kifayət, bacımın adı Nərmin. Bütün qonşulara, qohumlara, tərtərlərin hamısına mən salam göndərirəm, deyirəm arxayın olsunlar. Yəni mən buradayam, döyüşəcəyik. Onları hər zaman qoruyacaq burada. Çox sağ ol. Görürsüz, belə də danışaq. Başqası kimdir? Gəl bu qardaşınızı danışaq bir dinlə. Elə bu qardaşınızı. Sən deyəsən hamıdan boyda balacaqsan. Əsgər Vəliyev. Gecə döyüşdük. Sağ-salama çıxdı şükür Allah döyüşdən. İnşallah Qarabağda bayrağımızı qaldıracağıq. Qarabağdasan da artıq. Bəli, yəni geyiləcəyik. Xankəndidə. Xankəndidə, yadda, Şuşada, yadda hamısında torpaqlarımızı alıb oturacaq. Bayrağımızı qaldıracağıq. Yəni, neçə yaşın var sənə? Mənim 18 yaşım var. Qorxmursan? Xeyr. Müəllimlərimi hamısına salam göndərirəm. Hamısına, yəni iki qoyana da, beş qoyana da sağ olsunlar. Buradan salamlarımı göndərirəm. Evdəkilərə salamlarımı göndərirəm. Atama, anama, bacıma. Hamı da ailəsi də gözləyir, başqası da gözləyir. Mənim gözləyənlərdən salamlarımı çatdırıram. Fikirləşməsinlər ki, biz burada çətindəyik, biz burada rahatdır. İnşallah, bəli, inşallah qarşıda gördüyümüz torpaqlarda inşallah tapdıb keçərik qabaqda. Gidib bayrağımızı sancarıq, qabaqda dayanarıq, öz içkin verdiyimiz torpaqlarımızı alarıq. Sən mənə bir dənə sualıma cavab ver. Sən bayrağı sancmağı sən istəyirsən ki, sən sancasın, yoxsa komandirin?
Mən istəyirəm hamımız bir də sancaq. Bayraq bir dənədir, komandirimiz sancaq, mən sancacam, fərqi yoxdur. Hamı, burada kim var, hamısı sancaq. Yəni, hamısı sağ salamat gedək, alaq torbalarımızı, sağ salamat qayıdaq öz vətənimizə, öz elimizə. Necə gedir işlər, nə var? Su salamatçıldı, şükür adına. Çətin deyil? Xeyr, xeyr. Biraz belə baxıram, potuş motuş da. Xeyr, xeyr. Dalda qalmışsın suallar. Xeyr, xeyr, necə lazımdır, qaçırıq. Mamaya papaya.